Ukrayna paytaxtı Kiyevdə parlament binası qarşısında etiraza qalxan nümayişçilərin dağılışmaq fikri yoxdur. Onlar oktyabrın 17-sindən çadırlar qurmağa başlayıblar. Biz burada nə qədər qalacağıq? Tələblərimiz yerinə yetirilənə qədər. Siz bizim tələbləri bilirsiniz. Biz 3 qanunun qəbulunu tələb edirik. Deputatların toxunulmazlığının götürülməsi, antikorrupsiya qanunu və seçki siyahlarının asılması. Tələblər sadədir. Bunu bir ay gözləmək lazımdırsa, bir ay burada qalacaq. 2 ay lazımdırsa, 2 ay. Hökumət əleyhinə etirazlar oktyabrın 17-sində başlanıb. Etiraz nümayişinə Gürcüstanın keçmiş prezidenti və Odessanın keçmiş qubernatoru Mixail Saakaşvili başçılıq edir. O, oktyabrın 17-sindəki çıxışında Ukrayna prezidenti Petro Poroshenkonun istefasını da tələb elədi. Oktyabrın 17-sində polislə kiçik toqquşma olsa da, polis nümayişə müdaxilə eləmir. Ukrayna prezidenti Poroshenko isə deyib ki, etirazçılar açıq qapını döyürlər. Hökumət dialoqa hazırdır.